Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Avropa Parlamentinin Azərbaycanla bağlı qəbul etdiyi qərəzli qətnamə mahiyyəti olmayan kağız parçasıdır. Reallıqdan uzaq, tamamilə qərəz üzərində qurulmuş bu qətnamələri pisləyirik. Bu dırnaqarası qərar Avropa Parlamentinin imicini heçə indirir. Fakt isə odur ki, bu təşkilatın bir çox deputatları bəzi maraqlar qarşılığında Azərbaycana yönəlmiş qərəzli qərarların qəbulunda iştirak edir. Bunu Telegraf.com-a Türkiyənin Azərbaycandakı sabiq fövqəladə və səlahiyyətli səfiri İmza İctimai Birliyinin Türkiyə təmsilçisi Hulusi Qılıç deyib. O qeyd edib ki, 30 il Ermənistanın işğalında qalan Azərbaycan torpaqları və 1 milyondan artıq qaçqın və məcburi köçkünlə bağlı heç bir qərar qəbul etməyən Avropa Parlamentinin indiki yanaşmaları mənasızdır. Belə bir qurumun qərəzli qərar qəbul etməsi təəssüf doğurur. Buna baxmayaraq, Azərbaycan öz yolunda uğurla gedir. Belə qərəzli qərarlar Azərbaycanı yolundan döndərə bilməyəcək. Sabiq səfir bildirib ki, Avropa Parlamenti 2 il öncə Avropa Komissiyasının sədri Ursula von der Leyen'in Bakıda səfərdə olarkən Azərbaycandan qazla bağlı xahişi haqqında reallıqları unutmamalıdır. Hətta Azərbaycanın digər türk dövlətlərindən daha çox qaz göndərməsi üçün vasitəçi olması da xahiş edilmişdi. Avropa İttifaqının prezidenti Charles Michelin bu yaxınlarda Azərbaycandakı prezident seçkilərindən sonra prezident İlham Əliyevi zəng edib təbrik etməsini də hər kəs bilir. Hulusi Qılıç söyləyib ki, hazırda Almanyanın ev sahibliyi ilə Azərbaycanla Ermənistan arasındakı sülh prosesi davam edir. Berlinin danışıqları ev sahibliyinə Avropa Parlamentinin dırnaqarası qərarlarının təsiri olmayacaq. Avropa Parlamenti isə Cənubi Qafqazda sülhün formalaşmasında maraqlı deyil. Onlar müharibə tərəfdarıdır. Həmçinin Azərbaycan-Türkiyə əlaqələrinin indiki səviyyəsi Avropada bəzi idarələri narahat edir. Azərbaycan-Türkiyə qardaşlığının oxşarı yoxdur. Türkiyənin sərhədlərini kimlər necə nəzarətdə saxlamaq istəyir istəsin? Azərbaycanla bir dövlət, bir millət olmuşuq. Ona görə də hər kəs nə iş gördüyünü bilməlidir. Artıq yeni reallıq formalaşıb. Bu reallığa uyğun hərəkət etməyənlər geridə qalacaq. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.